Salam millət, bugün dikdörtgen bölməsi ilə davam edirik. Haydi başlayaq. İlk sualımız bucaqlarla bağlıdır. Əvvəlcə onu bilək ki, dikdörtgenin diagonalları kəsişir və kəsişmə nöqtəsi də yarıya bölünür. Yəni Y nöqtəsində YC, YB, sonra YD və bu AY eyni parçalardır. İndi burada 55 dərəcədən yola çıxıb, buna da 55 dərəcə yaza bilərik. 55 ilə 55-in cəmi 110, bura qalır 70 dərəcə, 70-in də qarşısı 70-dir. Sonra siz burada bir ikizkenar üçgen görməlisiniz. İki xəttə görə, onda bu hissədə 70 dərəcə olar, toplamı 140, 180-dən çıxsaq 40 dərəcə. Yəni A variantı. İkinci sualda da yenə eyni məsələdir. Baxın, bu diagonallardan çıxan 4 dənə parça bu kəsişmədən həmişə eyni olur. Və biz buradan 2 dənə ikizkenar üçgen görəcəyik. Birincisi bu xəttə görə gətirib bura alfadırsa, buna da alfa yaza bilirsən. Və alfa cəmi xarici bucaq olaraq burada özünü göstərir. Burası da 2 alfadır. Növbətisində də bunu danışaq ki, bir dənə ikizkenarımız buradadır axı. Düzdürmü? O alfanı bura köçürdürəm. Və bir dənə də ikizkenar fikir verin buradadır. Bu hissə ilə bu hissədə də ikizkenarlıq var. Onda burası da 2 alfadır. Onda biz bu üçgen için toplayıb 180'ə bərabər edirik. 5 alfa bərabər 180'dən alfamız çıxar 36 dərəcə. Yəni Y variantı. Sonra 3'də nəyimiz var? Bir dikdörtgen. Hər ikisi dikdörtgendir. Dikdörtgenin qarşı tərəfləri eyni olur. AD ilə BC eynidir. Eyni qaydada KL ilə də üzbəüz olan AB eynidir. Buradan bir yola çıxaq. Ondan sonra nə danışmaq olar? Ümumi dikdörtgenin hər təpəsində 90 dərəcə var. Burada 90'dan 30'u gedib 60 qalıb. Eyni qaydada A təpəsi də yuxarıdakı dikdörtgenə görə 90 dərəcə yaratmalıdır. Burada da bir 30 dərəcə çatışmır. Sonra bunun ikizkenarlığına fikir versəz, təpə bucaq 30'dursa 180'dən çıxıb 2 yerə böləndə 75 qalar. Yəni x-imiz 75 dərəcə olur. Y variantı. Sonra 4-cü sualda. Demək, təm bölən çıxıb 90 dərəcəni yarıya bölüb 45 danışa bilərik. Bu parçanda bu Y orta nöqtəni gəlin axıra qədər davam elətdirək. Məsələn, YM nöqtəsi olsun. Bu qarşı tərəfi də bu formada böldüyünə görə 4'ü yarıya bölürsən 2 formasında danışaq. Sonra 90 dərəcədir. 90, 45 üçgəni yaranır burada. Və bu hissədə olur 2 bura, 2 kök 2 bura. Görək başqa bizə nə lazımdır? Ümumi də baxın bura eyni şeydir deyə. Qalın olduğu xətt. Baxın bu hissə ilə bu hissə üzbəüz eynidir. 15 olması üçün 13 çatışmır. X-a yəni Y variantı. Sonra 5-ci sualımızda 90 dərəcəmiz 1, 3. Biz bu hündürlüyü qarşıya gətirəkmi? Bu 6'nı qarşıya köçürtmək olar. Sonra nə istəyirəm yəni bizdən? Fiqurun perimetrin. Onda gəl belə eləyək. Bunu qarşıdan bu formada götürsək hündürlüyü. O 1 gələr bura. Bu hissəni bilmirik. Məsələn, x deyək. Və bu AD ilə bu M deyək də. Məsələn, YM eyni şeydir. Tamamı 6'ya çatsın deyə FM'yə də gətirək 3 yazaq. Sonra hansı üçgənə baxırıq burada? FDC üçgenində bir Evklit var. Hanı o Evklit? 90'dan çıxıb 90'a gedibsə, onda deyirdik ki, 3'ün kvadratı bərabərdir. H kvadratı bərabər MN qaydasından 1 vur x. X-i tapırsan 9, onda qarşı tərəfimiz ümumilikdə oldu 10. Perimetrdə bərabərdir 2 vurulsun, 6 plus 10, o da eləyər 32. Yəni C variantı. Qəşəng sual idi. Növbəti yəqin ki, bir bənzərlik olar. X burada yarıya bölünəcək. Əvvəlcə ondan danışaq. Gəlin bura x, bu qarşı 2x deyək. Birinci məsələ. Sonra burada qum saatı kimi bənzərlik görmək olar. 2'nin 1'ə nisbətlidirsə, əgər bura 2x, qarşısı x-dırsa, onda bu ona da uyğun tərəf yarısı olur 5. Bizə də bir Pifagor gedər də yəqin ki. Bir dənə də gəlin, buradan Pifagor eləyək. Görürsünüz bu üçgəni. 9'un kvadratı üstə 2x'in kvadratı bərabərdir 15'in kvadratına.
Buradan da 4x kvadrat bərabərdir. 225-dən 81 çıxanda 144 12'nin kvadratıdır. X kvadrat bərabərdir 3'ə. X-i kökü 3 səhv tapmıram inşallah. 4x kvadrat bərabərdir. Sorry. Dəqiqə belə yazaq. Kök alaq birbaşa. 2x bərabərdir 12'yə. X çıxır 6. Bu da bizdən x istəyirdi. Heç bir şey. Səhv inşallah ki hesablamamışıq. Qoy bir dənə də baxım. Bunun x dediği yer bu arada DC'dir. Düz tapmışıq düz tapmağını. Bu təkcə x istəmir. DC 2'yə də vurmaq lazım. Mən sonradan dəyişiklik elədim axı. 6 vur 2'dən də olur 12. C variantı. Sonra 7'yə keçək. Eş dikdörtgen, yəni bir-birinə bərabər dikdörtgenlər verib. DC 15'dirsə, onda biz belə başa düşürük. DY də 15'dir. Bunun kiçik tərəfi 9'dursa, avtomatik burada 9'dur. Yəqin ki bir bənzərlik falan gedər. İndi gəl belə eləyək. Buradan Pifagordan görünür ki 9 15, növbəti tərəf 12'dir. Eyni qaydada burada 12'dir. Və qarşı tərəflər eyni olsun deyə buranın 15 olması üçün burada 3 çatışmır. Eyni qaydada da burada 3 çatışmır. Başqa nə iş görək? Bunun da tam qarşısı 9'dur. Bir bənzərlik eləməyə dəyərmi? Onu indi baxaq. Bu x'dırsa bu hissə, bura qalır 9 minus x. Çünki qarşısı 9 idi. İndi sizə nə deyək bənzərlikdən? Burada gəlin belə bir bənzərlik quraq. Buraları bilmirəm nədir. Məsələn, buna alfa deyirəmsə, qarşısı da alfadır. Bunun da bu hissəsi 90'da. Onda buralara 90 minus alfa, 90 minus alfa qalır. Deyirik ki, Y, B, K üçgəni bənzərdir K, C, F üçgəninə. İndi burada alfanın qabağındakı 3, alfanın qabağındakı 3'ə nisbəti. 90 çıx alfanın qabağında BK dayanır yuxarıda. BK'nın bunun 90 çıx alfasının qabağı X-a nisbəti. BK'ya onda gətirib biz yazırıq bir dənə X. BK oldu bir dənə X. Onda bunun o biri tərəfi də 9 çıxılsın X olmalıdır. Tamam, bu tutur. Qarşı-qarşıya toplayanda 9'u verdi. Başqa hansı bənzərliyə gətirmişsə? Bir dənə də belə bir bənzərlik eləmək olar. O yazdım pek bir işimizə yaramadı. Burada 90 varsa burada alfadır. Burada 90 minus alfadır. Onda gəlin biz bu iki üçgənin bənzərliyini götürək. Məsələn, görürəm ki bu sərf eləmir. Buradakı üçgəndən buradakı üçgənin bənzərliyinə baxaq. Danışaq ki K, C, F bənzər imiş D, G, C-yə. D, G, C. İndi burada alfanın qabağındakı 3, burada alfanın qabağındakı 9'a nisbəti bərabərdir. 90'ın qarşısı balacada nə idi? Balacada 9 minus x, böyükdə 90'ın qarşısı 15'ə. Bu ikisindən söhbət gedir. 15. Buradan həll olur. Birin 3'ə nisbəti çarpaz vuranda ixtisar dili 3'ün 15'i 5. 9 minus x bərabərdir 5'ə. X'i tapırıq 4. Bu bizdən nə istəyir axırda? X. X dediyi yer KF. Bura oldu 4. C variantı qəşəng sual idi da. 8'e keçir alaq. 2 var 45. Burası da məlum məsələ 45'dir. 90. Burada 45. Burada yenə 45. 90, 45. Buradan birincisi ikizkenar üçgəni görək. Bu 5'dirsə burada 5'dir. 5'dən 2'nin cəmi bura 7. Bu 7'dirsə növbəti ikizkenar üçgən buradadır. Bu da 7'dir. 7 ilə 5'in cəmi 12. Demək x-imiz də 12. 45, 45, 90'dan çıxır. Y variantı. 9'a keçək. 90'dan bir median çıxanda biz bilirik ki, muhteşem üçlü qaydasına görə bu 3 dənə parça eyni olur. Yəni, buralara da x yaza bilərsən. Qarşı tərəflər eynidir. 2x bərabər 10'dan x də çıxar 5. O da A variantı. Sonra bir bənzərlik getsək sanki daha yaxşı olar. Bura alfa yazsam 90, bura qalır 90 minus alfa. Eyni qaydada bura olur alfa 90, burada 90 minus alfa. İndi danışaq 16 12'dən Pifagordan AY əslində və 16'ın kvadratı üstə 12'nin kvadratı bərabərdir AY-nin kvadratı məsələsindən. AY çıxır 20. Yəni AF olacaq burada 20 minus x. Bir də bu kare falan deyil, yox. Dikdörtgəndir.
Bu YC də 3 olsun, qarşıda 16. İndi biz bu ikisinin bənzəri ilə danışaq. Deyək ki, AFD bənzər imiş ABY ilə. İndi AFD'də yuxarıda biz 90 qarşısını görürük 15'in, aşağıda 90'ın qarşısı 20'ye nisbəti bu A'ya olan. Bərabərdir. Yuxarıda 90 çıx alfanın qarşısı 20 minus x, aşağıda 90 çıx alfanın qarşısı 12. Bənzəri inşallah tutursunuz. 90'ların qarşısını götürdüm. Bir də 90 minus alfaların qarşısını götürdüm. İndi buradan da ixtisar eləyək. 15 ilə 20'ni 5'ə bölək. 4, 3, 12 ilə də 4 ixtisar geçsin 3. Çarpaz vuraq. 20 minus x bərabər 9'dan x çıxır 11. Bu da elə x istəyir. C variantı. 11'imizə keçid alaq. x8 yəqin ki burada da bir bənzərlik var. Nə verib bizə? 6, 8'dən başqa bir məlumat yoxdur. Qum saatı kimi yazmaq olar. Buranın qarşısı olsun x plus 8. Sonra 2 dənə çox güman biz bənzərlik danışacağıq. Uşaqlar, bənzərliyin biri nədir? BYC üçgəni bənzərdir BFK-ya. BFK. Bu hissəni bir görün. Burada bir iç-içə bənzərlik var. İndi biz buradan hansı bir nisbət yazırıq? Oturacağın 8'in 6'ya nisbət, sonra bərabərdir. Ümumi yan tərəf BY-nin də kiçik yan tərəf BF-yə nisbəti. Bu belə bu formada qalsın. Sonra gələk bir dənə də bənzərlik buradan qum saatı kimi görün. Görürük qarşı-qarşıya. İndi bunu da adlandırıb A, B, F-nin bənzərliyi var FYC-yə. Düzdürmü? Buradan da oturacaqların nisbəti x plus 8'in 8'ə nisbəti bərabər də olmalıdır da BF-nin FY-yə. BF, hətta bu BF FY-ni gəlin AB yazım qarışmasın. Yuxarıdan da düzəlim. Düzəldim daha doğrusu. Demək, bura nə yazmış? 8'in 6'ya A plus B'nin də B'ye nisbəti aşağıda da olur. BF yerinə x plus 8'də B'nin də A'ya nisbəti. İndi biz bu iki tənliyi bir-birinə bağlamalıyıq. Necə bağlayaq? Gəlin yuxarıda bu 8 6'ını əvvəlcə ixtisar eləyək 3'ün 4'ə. Onu çarpaz vuranda nə olur? 4B bərabərdir 3A. Üstə gəlinsin 3B. B'lər yan-yana gələndə B bərabər 3A. Yəni harda B görsən yerini 3A yaza bilərsən. Məsələn burada. Bunu da gətirib davam elətdirsək x plus 8 bölü 8 bərabərdir 3A bölü A. A'lar ixtisar gedir. Çarpaz vururuq. X plus 8 bərabər 24'dən x'imiz çıxır 16. Qəşəng hazır olur. D variantı. Sonra 12-ci suala keçək. Demək, 15, 5, 20 bu hər ikisi olsun 20 tamam. Yəqin ki bir bənzəri yenə var. Pifagordan 15, 20'dən aşağının 25 olduğunu görürük. Burada bir Pifagor var. Yuxarısı onda olur AY'si 25 minus x. Başqa da bir şey hələ ki görmürük. İndi yenə bənzəriyə gedək. Burada 90 dərəcəmiz alfa olsun 90 minus alfa. Eyni qaydada 90 minus alfa 90 alfa bura düşür. Onda biz deyirik ki hansı üçgənlər bənzərdir? ABY ilə bənzər olur BFC. Tamam mı? İndi burada yuxarıda ABY'də biz nəyin qarşısına gedək? Alfanın qarşısı 25 minus x'in, aşağıda alfanın qarşısı 15'ə nisbəti. Bərabərdir 90'ın qarşısı 15 ilə 5'in cəmi 20 yuxarıda, aşağıda 90 qarşısı 25. İxtisar edib tapırıq. 5'ə ixtisar eləyək 4, 5'ə 5. Bu 5 ilə 15 geçsin 3. Çarpaz vuranda 25 minus x bərabər 12'dən x'e çıxsın 13. Düzdürmü? Bizə də elə x lazımdır. Uzun ömür, can sağlığı. Sonra 13'ə keçid alaq. Bunun bir qaydası var. Deyir, bir nöqtədə əgər bunlar birləşdirirsə, qarşı tərəfin kvadratları cəmi bərabərdir. Yəni bu 3 ilə x'i götürürsən, 4 ilə də 1'i. Yazırıq 3'ün kvadratı üstə x'in kvadratı bərabərdir 4'ün kvadratı üstə 1'in kvadratı. Bir növ Carnot teoreminə oxşuyur. 9 üstə gəl x kvadrat bərabərdir 16 plus 1'dən. X kvadrat bərabərdir 17'dən 9 çıxırıq 8. 8'in də yerinə yazırıq 2 kök 2. O da B variantı.
14 də eyni qaydadır. Yəni o nöqtənin içəridə yoxsa çöldə olmağının heç bir önəmi yoxdur. Üzbəüz götürürük bu formada. Yəni deyirik x-in kvadratı üstə 16 bərabərdir 9 üstə gəlinsin 3 kök 2 də verir 12-ni. X kvadrat bərabərdir 21-dən 16 keçsin 5, x də olsun kökün altında 5. İnşallah ki səhv hesablamadım. Bir dənə təzədən baxım 9. Hə 12 nədir? 2 kök 3 kimi hesaplamışam. Sorry. Üstə gəlsin 18 ki 11 olacaq burası. Düzəldək. 11 o da olur kök altı 11. Yəni D variantı. 15'e keçdik. 30 60 90 xassəsinə oxşuyur. Buradan da təm bölən var. 30'un yanı 150. Burada qalır 75. 75 yarıya bölsək. Burada 90 dərəcə. Bizə alan lazımdır. 5'in qarşısına 5'i köçürdək. Buradan. 30'un qarşısı 5'dirsə bu üçgəndə. 60'ın qarşısı 5 kök 3'dür. 90'ın qarşısı 10'dur. Sonra nə etmək olar? Görək. Burada 30 dərəcə yazmaq lazımdır. Çatışmayan bucaq varsa. Görək ikizkənarlıq falan çıxmır. 30, 75, 105. Bir dənə də 75 buraya yazırıq. Sonra görürük ki, burada bir ikizkənarlıq yarandı. Yəni, A'yı 10'dursa, AB də 10'dur. S alan da bərabərdir. N vurulsun uzunluğu. 5 vur 10'dan olur 50. D variantı. Sonra 16'da. Qarşı tərəflər eyni. Ümumi perimetri verib. Nə güzel. Bura A yazaq. Qarşı tərəfimiz olsun 2A. Burada 100% bir bənzərliyimiz var. Yenə, məsələn, buralara BB yazacağım. Məcbur eynidir deyə. Bura 90 dərəcə. Məsələn, alfa yazsam, qalır 90 minus alfa. 90'a 180 tamamlansın deyə alfa 90. Yenə qaldı 90 minus alfa. Uzadıb adlandırmayım. Rəngləndirib göstərək ki, bu iki dənə sarı üçgən bir-birinə bənzərdir. Bənzərlikdən indi 90'ların qarşısı B-nin B-yə nisbəti. Bərabərdir. Alfanın qabağında bir şey yoxdur. Gəl belə danışaq. 90 çıx alfanın qabağında 2A'dırsa, bunun 90 çıx alfasının qabağında YB'dir. Buradan ixtisar gedir, başa düşürük ki, YB 2A'ymış. Bunun YB'si 2A'dırsa, məlum məsələ alfalarında qabağı A olur. Yəni, buradakı A'nı bura köçürdürsən. Bu da olur A. Onda gətirib perimetrdə yerinə qoyaq. P bərabər 2 vurulsun, 2A üstə gəlinsin. Bu uzunluğumuz 3A'dır. Bərabər eləyirik nəyə? Bu 30'a. Onda 2 vurulsun 5A bərabərdir 30'a. A bərabərdir 3'a. Bizə nə lazımdır? Alan. A'nın yerine 3 qoyanda 2 vur 3'dən bu hissəmiz olur 6. 3 vur 3'dən burada 9. Düzdürmü? S də bərabərdir 6 vur 9'dan olur 54. A variantı. Sonra 17'yə keçdik. Bir 90 dərəcə göstərib buralarda bir yerdə. 9, 4 nisbət lazımdır. Birincisi buradan 90 olduğunu görün. Bir Evklidimiz onsuz da var. Düzdürmü? Evklid bizə nə deyirdi? Bura bir H desəm. H'ın kvadratı bərabər 9 vur 4'dən. H çıxır 6. Bura yazdıq 6. Sonra buna uyğun olaraq alanları da tapmaq olar. Məsələn, yuxarıdakı AYB'nin alanı adlandırım. SAYB'nin alanı necə tapırıq? Katetləri bir-birinə vurmaqla 9 vur 6 bölü 2 eləyir 27 sorry. Bunun alanı 27. Aşağıdakı BYC'nin alanını tapaq. 6 vur 4 bölü 2'dən 12. Bu alan 12. Sonra nə iş görək sizə? AD'nin alanı. İndi bu oturacaq nisbəti ilə gəlin belə bir şey danışaq. Bu 4'ə baxan alana 4S yazaram. 9'a baxan alana 9S yazaram. Və bunun diaqonalı köşegəni gəlir ümumi alanı ortadan bölünür. Yəni yuxarıdakı 27 ilə 12'nin cəmi aşağıdakı 9S ilə 4S'in cəmi verməlidir. Yazırıq 9S üstə 4S bərabərdir 27 plus 12. 13S bərabərdir 39'dan. S'imiz çıxır 3. Yəni bu 12 imiş. Bu 27. Yəni taralı alan 27'dir. B variantı. Aslında eyni bölgüdür. Sorry, 18'e keçək. Buradan təm bölənimiz var. 6'ın qarşısı 6. Sonra başqa nə verib? Bucaqlar eyni başa düşdü. 45, 6, 8, 10. Pifagordan gəlib bunu 10 yaza bilərik uzaq başı.
Sonra kölgə nisbətinə görə bu açıortay var axı burada. 6'nın qarşısı bir də 10'un qarşısı. Birinci 10'un 6 ixtisarı gedir 3'ün 5'ə qalır. Yəni bura sən 5K, buna 3K yaza bilərsən. Və qarşı tərəflər eynidir deyə cəmi 8K bərabərdir 8-dən. K'sı çıxır 1. Yəni bura 5, burada 3 imiş. Bu da bizdən alanı istəyir. Bu körbucaqlı üçbucağını da qoy yazım sizə burada. Körbucaqlı üçbucağın alanı A vurulsun, qıraqdan gələn hündürlük S bərabərdir AH bölünsün 2-dir qaydası əslində. İndi biz də yazırıq S bərabərdir oturacağımız 5 vurulsun, qıraqdan gələn hündürlüyümüz 6 bölünsün 2, o da eləyir 15. Y variantı. Sonra 19'a keçid alaq. Demək, burada 12-8'den başka bir şey vermeyip gəlin ortada bir üçgen yaradaq. A'dan Y'ye qədər birləşdirəndə onsuz da bu qarşı tərəfləri paralel olan paralel kenardaydı, yamukdaydı, dikdörtgen falan. Hamısında deyirdik ki, ortada bir alan yaranırsa, bu alan ümumi alanın yarısıdır. Yəni S əslində A, Y, B, bu mavi isə bərabərdir S, A, B, C, D'nin yarısına. Tamam mı? A, B, C, D'ni de biz tapa bilirik. O da 12 vur 8 bölü 2 desək olur 48. Yəni ümumi o mavi hissə 48-dir. İndi bir də gəlin belə bir şey eləyək. Bu oturacaqlar eynidirsə, buna baxan alanlar deyil. Məsələn, bura SS deyirəm. Sonra da indi bu iki oturacağa baxın. Əgər bu oturacaqla bu oturacaq eyni şeydirsə, eyni qaydada 2S də bura köçürdə bilərəm. Düzdürmü? Yəqin ki, orada bir problem yoxdur. Onda ortadakı cəmi götürüb yazırsan 4S bərabər 48'ə. S olur 6. Bu da elə bizdən bu taralı alanı istəyir. Yəqin ki, S'imiz 6. Bəli. Ay, neysə, yazalım inşallah. Y, K, F. Bir də təzdən baxım. SS deyək 2S bura, 2S bura. Cəmi 4S. 12 vur 8. Ümuminin yarısı. 96'ın yarısı 48. 48'i 4'ə bölüb 6 nədir yazmışam. Arada ilə biabırdı səhvlər edirəm ki. 12. S'imiz olur 12. Bura 48 idi. Ümumi taralı alan 12'de var. Yəni yol eyni yoldur. 20'ye keçək. Buradan inəyərik. Bu 8'i qarşıya köçürdük. Yarıya bölsən 4, 4. 12'ni də yarıya bölsək 6, 6. Bu üçgənlərin hər birinin ayrıca alanını tapmaq olur. Məsələn, AYB necə olur? 4 vur 12 bölü 2'dən. Düzdürmü? Eləyir 24 məsələn. Aşağıda 4 vur 6, 24 bölü 2, 12'dən. Yəni dik üçgənlərin alanını tapıram. Bu taralı alanda bilmirəm, məsələn, S deyək. Ümumi bu cəm S üstə 24 üstə 12 bərabər olmalıdır bu dikdörtgenin ümumi alanına. Yəni 8 vurulsun 12. Buradan da S plus 36 bərabərdir 96'ya. S də qalar 60. Y variantı. Sonra burada bir xassəmiz var uşaqlar. Bunu 15-75 gəlim kənarda sizə göstərim. Deyir ki, dik üçgəndə açılardan biri 15, digəri 75 olarsa, hündürlüyə H desən, hipotenuz bunun 4 qatıdır, 4H. Onda biz 4H bərabər 8 yazsaq, bu üçgəndən söhbət gedir. H-ın olur ki, mən gətirim bura bir dənə də H yazım. Buradan bir hündürlük çıxardırsan, bu olur ki, hündürlüyü niyə çıxardıram? Bu dik üçgənin alanını tapa biləsiniz deyə. S, B, Y, C bərabərdir 8 vur 2 bölü 2 oldu 8. Yəni bunun alanı bütövlükdə 8. Qıraqdakı alanı da bilmirəm. S deyək. S plus 8 bərabər olmalıdır. Yenə dikdörtgenin tamamını 6 vurulsun 8'ə. 48'dən də 8 çıxırsan olur 40. B variantı. Sonra bir dənə belə xassəmiz var ki, əgər bu köşəgənin, yəni diaqonalın üzərinə 2 dənə hündürlük gəlirsə, yəni həm yuxarıdan, həm aşağıdan. Birincisi bilin ki, bu hündürlüklər də bərabərdir, kəsdiyi hissələr də bərabərdir. Yəni bu 4-dürsə, bu da 4-dür. Bu qırağın ikisi burada təsir edir 2. Ortan amma bilmirik x. Sonra nə iş görürük? Bir dənə qəşəng Evklid gedəcək buradan. Niyə görə Evklid? 90'dan çıxıb 90'a gedib. Onda Evklidə görə 4'ün kvadratı bərabərdir. Bu bölgülərin bir-birinə hasili. 2 vurulsun x plus 2'yə. X plus 2 bərabər 16'nı 2'yə bölək 8. X'i tapırsan 6. Gətirib yazıq 6. Sonra bu taralı alanda necə tapırıq Pifagordan? Pifagor nədir? Katetlərin bir-birinə vurulmasından. S taralı alan bərabərdir 6 vur 4 bölü 2. O da eləyər 12.
Yəni Y variantı taralı alanı istəyirdi. Sonra 23-ə keçid alaq. Birincisi burada mən bir yamuk görürəm. Yamukda biz demişdik ki, köşegənlərdən yaranan sahəyə alanlar diagonalların köməyi ilə qıraqdakılar eynidir. Buralara SS deyə bilərsən. Sonra məsələn bura bir M desək, bu üçgənlərin də həmçinin alanları eynidir. Hansı üçgənlərdir? Qoy bu mavi hissəni yığışdırım. Burada fikir verin. Bu da S plus 24, bu da S plus 24, düzdürmü? Hətta bu qıraqlarda S plus M-dir. Yəni bax burada S plus M, burada S plus M. Buradan nə başa düşürük? Onda belə qalır ki, bu hissə ilə də bu hissə eynidir. Məsələn, buralara da gəlin bir dənə TT alanı verək. Sonra bizim necə bir qaydamız var idi. Biz deyirdik ki, bunun istənilən içəridə birinin yaratdığı alan. Məsələn, bu qırmızını götürürəm. Fərq yoxdur, hansını istəyirsən götür. Deyirdi ki, bu ortadakı alan S plus 24 bərabərdir bu kənardakı alanlara. Yəni bu alanların cəmidir. T üstə gəlinsin. Bunu biraz kobud çəkməyək. T üstə gəlinsin. M plus S plus T. Elə bir şey. Bunu da başqa rənglə göstərim. Və ortadakı bu S plus 24 bununla bunun cəmidir. T plus M plus S plus T'yə. Buradan fikir verin, soldan sağdan bu S-lər gedir. Qalır 2T üstə gəlinsin M bərabərdir 24. Misalın bizdən istədiyi nədir? Taralı alanlar. Taralı alanlar da T, M, təzdən T. Yəni bunun istədiyi elə bizdən 2T plus M-dir. O 2T plus M-i də biz indicə tapdıq. Elə 24 olduğunu, eyni olduğunu sübut elədik. A variant. 24-dən keçid alaq. Burada yəqin ki bir oxşarlıq olar. Buradan nə görürük? 2-nin qarşısı 2, karedə də hər halda, bəli. Burada 2 olsun, 6-nın da qarşısı 6. Birincisi biz burada qum saatı kimi olan, baxın, bu kəpənək kimi olan bənzərliyi göstərməliyik. Buradan bu ikisi bir-birinə bənzərdirsə, onda deyirik ki, 6-nın məsələn 2-yə nisbəti bərabərdir D, məsələn burada yoxdur, bir nöqtə olsun, M. DM-nin də Y, M-yə nisbəti, düzdürmü? Buradan ixtisar gedir 3-ün 1-ə. Yəni, məsələn, sən bura 3K desən, bu hissən olur 1 dənə K. Və qarşı tərəflər eynidir deyə biz bunu toplaya bilirik. Gəlib kənarda yazırıq ki, 4K plus 2 bərabərdir 4-ə. 4K bərabər 2-dən K-nı tapırıq 1 bölü 2. K-mız hazır. Bizə nə tapmaq lazım? Taralı alanların toplamı. K-nı da gətirib yerinə qoyanda bura olur 3 bölü 2. Bu da təbii ki 1 bölü 2. Onda yuxarıdakı taralı alanı ADM deyək də. SADM'nin alanı necə tapırsan? 6 vurulsun 3 bölü 2 bölü 2. Düzdürmü? Bu bununla ixtisar geçsin. Olur 9 bölü 2. Vergüllə yazıram 4.5. Bunun alanı. Aşağıdaki MYF'nin alanı, SMYF'nin alanı bərabərdir 1 bölü 2 vur 2 bölü 2. Katetləri bir-birinə vurub 2'yə bölməklə. Bu da eləyir 0.5. Bu alanımız da 0.5. İndi axırda da bu taralı alanların toplamı 4.5 plus 0.5 verər bizə tam 5'i. D variantı. Sonra növbəti testin birincisine keçdik. 44 dərəcənin qarşısı 44'dür və biz demişdik ki, diagonallar kəsişəndə 4 dənə eyni parça yaranır. Buradan da belə gəl danışaq. Əgər bura x-dırsa, bu da x-dir avtomatik. Bu xarici bucaq, onsuz da bu ikisinin cəmidir. Yəni 2x bərabər 44'dən x də olsun 22 dərəcə. B variantı. Sonra yenə diagonallardan bu iki xəttin hamısında eyni olduğunu göstərək. Və buradan ikizkenar üçgən çıxır. 20 dərəcələr aşağıda özünü göstərsin. Bir dənə də ikizkənarlığımız buradan gəlir. Təpə bucaq 20-dirsə 180-dan çıxıb yarıya bölsək. 160, 80, 80. Bir an getdi məndə də. Sonra bir dənə də xarici bucaq olaraq göstərək. Baxın burada. Bu ikisinin cəmi burada xarici bucaq olaraq özünü göstərir. Yəni alfa plus 20, 80-dirsə alfamız da 60 olar. Alfanı istəyir. A variantı. Sonra 3'dən nə iş görək? 90 olması üçün burada 50 dərəcə çatışmır. Bu 90, 40 dərəcə, 40'ın özü yenə 40. Buna qalır 50.
Şey. C variantı. 4'te. Birincisi buradan görək ki, D bucağı nədir? 70, 30, 80 onu görmək olar. Ehtiyac varmı ki heç buna? Bir şərt verib, gəlin buna fikir verək. Deyir DK ilə AC eyni şeydir. Əgər bunun dediyi bu DK, bu AC ilə eynidirsə, heç AC-ni çəkmirəm. Niyə görə? AC-də köşəgəndir, DB də köşəgəndir. DB-ni götürsəm daha yaxşı olar. Yəni bu ikisi eynidir. Buradan elə biz alfanı tapırıq da. Bu da 70'dir, bu da 70'dir. Onda alfa plus 30 bərabər 70'dən alfası çıxar 40 dərəcə. Yəni C variantı. Sonra 5'də nə görürük? 30, 60, 90 üçgəni. 30 burada, 90 burada, 60 dərəcə burada olsun. Sonra 90 burada. Əgər ikizkənarlıq varsa 45, 45 yazarıq. Tamamının da 180'e tamamlanması üçün 60'ın üstə 45 gəldikdə 105. 105 plus x bərabər 180 deyirik. X da çıxır 75 dərəcə. O da Y variantı. 6'da demək 90 olması üçün 50 çatışmır. Sonra bu qarşı tərəf DC ilə eyni olan ikinci tərəf AB'dir. Bunun üstünə 1-2 xətt qoymaq olar. Bu da 2 xətt, bu da 2 xətt. Biz buradan görürük ki, burada bir ikizkenar üçgənlik yaranır. Təpə bucağı 50-dirsə 180'dən çıxıb 2 yerə böləndə 130'un yarısı 65, 65. Bunun tamamının da 90 dərəcə olması üçün 25 dərəcə gərək olsun. C variantı. Sonra 7'yə baxaq. 20 yanı 70 dərəcə. Başqa nəyimiz var? DB bərabər CY verib. DB. Ümumilikdə bununla bu CY eyni şeymiş. İndi gəl belə eləyək. Bu DB diaqonalı mənə sərf eləmir. Niyə görə? DB ilə deyir CY bərabərdir. Amma həmçinin mən bilirəm ki, AC də eyni köşəgəndir də, eyni diaqonaldır. Gəlin biz bunu mavi yox, AC ilə eyni olduğunu götürək. Bu AC ilə bu hissə eynidir. Eynidirsə avtomatik burada bir ikizkənarlıq yaranır. Yəni bu da bütövlükdə olmalıdır 80 dərəcə. 80, 80 qalır nə? 160 ara bucağı olur 20 dərəcə. Başqa nə göstərək sizə? Bir də bu diaqonallar kəsişəndə bu 4 dənə eyni parça yaranır da axı. Düzdürmü? Bu 20'nin yanı da əslində 20'dir. 20, 20, 40 dərəcə buradadır. 40 bura. Bunun qonşusu da olur 70. 90 olsun deyə bu araya 10 dərəcə çatışmır. Onda burası olur 70. Buradakı 10'a görə bu da 10 dərəcə olur. Burada onda olur 80 dərəcə. Düzdürmü? Və biz deyirik ki, bu üçgəndə bu ikisi eynidir deyə buranın 80 olması lazımdır. 20 plus x 80'dirsə x da qalar 60 dərəcə. Yəni Y variantı. 8'ə keçək. Demək 20 dərəcəmiz var. Başqa nə verib? AC BF bərabər olsun. AC ilə BF. AC ilə BF-nin eyni olmağı bizə sərf eləmir. Çünki AC ilə əslində BD diaqonalı eyni şeydir. Gəlin bunu birləşdirək. AC-nin yerinə BD götürəcəm. Demək BD ilə BF-ni eyni götürmək daha yaxşıdır da sərf eləyər bizə buradan. Çünki niyə? İkizkenar üçgən yaranır. Bu ikizkenarlığa görə sən gətirib burada bir 20 dərəcə yaza bilirsən. 20, 20, 40. Bu künc qaldı 40 dərəcə. Sonra x-a da indi gedə biləcəyik. Demişdik ki, diaqonallar kəsişəndə bu 4 dənə parça eyni olur. Yəni burada 40'dır. Bura 50'dirsə, burada 50'dir. Sonra nə danışaq sizə? 40, 40, bura 80 təpəsi. 80'dirsə, bir dənə də ikizkənarlığımız burada var. 180'dən 80 çıxsan 100, yarıya da böləndə 50 dərəcə bura, 50 dərəcə də bura. X-ımız 50 dərəcə D variantında. 9'a keçək. 30 dərəcə verib 90. Məlum məsələ burada bir 60'ı var. Burada 90 dərəcə olsun. Buradan biz indi AD DY bərabərliyi var. AD 6'dırsa birincisi BC'de 6'dır. DY də 6'dır. Onu gördük. Onda biz buna ikizkenar üçgən kimi gəlin birincisi baxaq. Buradakı ikizkenarlıqdan
Təpə bucağı 90, 30-un cəmi 120. 180-dan 120-ni çıxırsan 60. Yarıya böləndə burada olur 30, 30. Onda həmçinin burada bir dənə ikizkənarlıq yaranır. 120, 30, 30 xassəsi. Da ehtiyacımız varmı ki buna? 120, 30, 30 xassəsindən bura 120-dirsə, 6-nı bölmək lazımdır kök 3-ə. Olur 2 kök 3. Yəni bu hissədə, məsələn, K nöqtəsində 2 kök 3'dür. Burası da 2 kök 3'dür. Ha. İndi bir dənə də 30, 60, 90 xassəsi buradan gedək. Görürsünüz bunu. 30'un qarşısı 2 kök 3. 60'ın qarşısı məlum 6. 90'ın qarşısına gedəndə 2'yə vuruq olur 4 kök 3. Sonra nə iş görək? Bir də qarşı tərəfin bizdə tapılması lazım idi. AB'nin 2x. Bir dənə də 30, 60, 90 xassəsi buradadır. Fikir verin buna. Bu qırmızı üçgənə. 90, 30, 60 burada bütövlükdə gəl belə danışaq da. Burası bütövlükdə 60'dır. 90'ın qarşısı 6'dırsa 30'un qarşısı bunun yarısı olmalıdır. 6'nın yarısı nədir? 60. 6'nın yarısı 3. Sonra 60'ın da qarşısına gedəndə bu da bütövlükdə olmalıdır. 3 kök 3. Əgər 2 kök 3 yuxarıdadırsa x-ə qalır onda bir dənə kök 3. Yəni ən sonda baxdığımız üçgən bu DCY-dən söhbət getdi. O da oldu kök altda 3. B variantı. Qəşəng sualdır, maraqlı sual idi. Buradan birincisi 90 dərəcəni yarıya bölüb 45-45 danışaq. 90, 45. Təzədən buradan ikizkənar üçgən yaranır. 4 kök 2-dirsə onda bu kənarlar olub 4, 4. YB-yə də 4 yazaraq qarşı tərəf 8. Çevrəsini istəyir. Perimetr 2 vurulsun. 4 plus 8, 12'ni 2'ye vuraq. Olsun 24. C variantı. 11'ə keçid alaq. 6, 4, cəmi 10. 3 plus x. Yəqin ki bir bənzərlik gedərik. Qarşılara heç köçürməyə ehtiyacımız yoxdur. 90 alfa deyirik. Bura qalır 90 minus alfa. Burada olur alfa 90, 90 minus alfa. Bu 3 plus x-i hələ ki qarşıya köçürdük və heç adlandırmıram. Bu iki dənə sarı üçgənin bir-birinə bənzər olduğunu görün. İndi bənzərlikdən nə yazaq? Alfanın qarşısı solda 6. Sağda alfanın qarşısı nədir? 3. 6'nın 3'ü. Bərabərdir. 90 minus alfanın qarşısı 3 plus x. O birində də 90 minus alfanın qarşısı 4. Şu. Buradan həll olmalıdır. İxtisar geçsin 2'nin 1'ə çarpaz vuranda 8 bərabərdir 3 plus x. X'imiz olsun 5. X'i tapdıq. Bu da elə x'i istəyirmiş. C variantı. 12'ə keçid. Alaq. Demək qarşı tərəfimiz 4. Burada olsun 4. Başqa nəyimiz var? Yenə çox güman ki bənzərliyə gələcək. Ümumi DC x AB-nin də x olması üçün gərək bura x minus 3 yazım mən. İndi bura 90 dərəcə alfa desəm 90 minus alfa. Alfa qarşıya köçür. Bu da olur 90 minus alfa. Yenə bu iki sarı üçgən bir-birinə bənzər olsun. Oxşarlığımız var. İndi danışaq nədən? 90'ların qarşısını yox, alfaların qarşısını götürək. Məsələn, aşağıda alfanın qarşısı 4'ün 4'ə nisbəti. Alfaların qarşısı eynidirsə, mən belə başa düşəcəm ki, 90 çıx alfaların da qarşısı eynidir. 90 çıx alfanın qarşısı digərində KL-dir. Burada 90 çıx alfanın qarşısı 3. Buradan ixtisar gedir, başa düşürük ki, KL-si 3'üymüş. KL-nin qarşısına 3 yazanda Pifagordan sən bunu 3, 4, 5 üçgəni olduğunu görsən. Yəni bura olur 5. Bu hissə 5 isə 5-dən də 3'ün cəmi 8. Yəni qarşısı olur 8. Da C variantı. Sonra bizə nə lazımdır? Burada bir xeyli eyni parçamız var. 3, 8 cəmi eyni. Bu buna bərabər. Bənzəriyə indi gələrmi? Birincisi belə bir şey danışaq ki, bu bir ikizkenar üçgəndir. İkizkenar üçgəndə təpədən gələn parça, təbii ki, hündürlük olaraq mən bunu çəkirəm də, həm hündürlükdür, həm mediandır, həm tənböləndir. O 3'ü aşağıya köçürürəmsə, burada olur 3. Və bu hissə ilə də bu hissə eynidir. Qarşısının 8 olması üçün 5 çatışmır. Bu iki xəttlərin hamısına 5 yazsaq, bura 5 olsa, buradan bir dənə Pifagor gedir. 3, 4, 5 üçgəni. Yəni x-ə qalır 4. B variantı. Dediyim kimi Pifagordan Misir üçgənindən çıxır. Sonra nəyimiz var? 5-dən 3'ün cəmi 8'i qarşıya köçürdək. 100% bir bənzərlik çıxır buradan. Demək alfa yazsam 90 minus alfa 180'də tamamlansın. 90 alfa 90 minus alfa.
Yine renkləndirək. Bu iki sarı üçgənimiz bir-birinə bənzər olur. Solda alfanın qabağı 8-in, baxın burada alfanın qabağı 8-in, burada alfanın qabağına 6-ya nisbəti bərabərdir. Sonra 90 çıx alfanın qabağındakı x-in, bunu da 90 çıx alfanın qarşısındakı 3-ə nisbəti. İxtisar eləyək. 2-yə 3, 2-yə 4. Bu 3-lər də getsə x bərabər 4 çıxır. Yəni x istəyirdi A variantı. 15-ə keçək. Burada 12 olmalıdır ki 14'e tamamlansın. Başka ne iş göreyim? Mesela buna x desem karşı tarafı olar x plus 2. Eyni x plus 2'ni burada köçürdük. Çünkü iki xət qoyub. Bunlar bərabərdir. Davamında da bir geçen Pifagor eləmək olar. Yazarıq nə? 12'nin kvadratı üstə gəlsin x'in kvadratı bərabərdir x plus 2'nin mötərizə kvadratı. Bunu da açaq, nə olsun? 144 üstə gəl x kvadrat. Müxtəsərə görə açsaq x kvadrat plus 4x plus 4. X kvadratlar gedir 4x bərabərdir 140'a. X də olur 35. Bizə də nə lazım idi? DC. Bura bütövlükdə 35'in də üstə 2 gələndə olur 37. Y variantı. Sonra 16'ya keçid aldıq. Neyimiz var burada? B'ye beraber 3 tane y'ci. Y'ciye bir k desək, B'ye olur 3k. Onda qarşılığına bura 4k köçürdək. 3'ün 1'ə nisbət. Sonra qum saatı kimi bir bənzərlik də çıxarda bilərik. BFFC ortadan bölünüb. Gəlin belə eləyək uşaqlar. Bu F nöqtəsindən qarşıya doğru paralel bir dənə düz xətt çəkin. Bu gedir qarşını ortadan bölür. Biz belə başa düşürük ki, burada bir orta xətt var. Orta xəttdən söhbət gedir. Hətta qoy bunu sarılayın. Bu üçgəndən söhbət getdiyi bilinsin. Orta xətt deyə onda 3K'nın yarısı bura olur 1/5K. Düzdürmü? Və bu nöqtədə də məsələn MN nöqtələrində bölündüyünü danışsaq, M'yə ümumilikdə 16 plus x idisə, o yarıya bölünüb 8 plus x bölü 2 olmalıdır. Olsun. Başka bir de size ne danışaq? 1/5K bura qalır. 2/5K, 4/5K'ya tamamlaya bilək deyə. Sonra bir dənə qum saatı kimi sizə bənzərlik yazacağım. Ondan əvvəl nə eləyək? Dedi ki, N nöqtəsində bu ortadan bölünür. Yəni 16 plus x-i yarıya bölüb deyəsən 8 plus. Hətta gəlin bura 2x yazın. Mən bölmək daha rahat olsun da. Olsun 8 plus x. Yəni A'dan N'yə qədər, baxın burada, baba 16'ı yığışdırıb. Bura 8 plus x-dir. Bura yerdə qalan, burada 8 plus x olması üçün mən gərək bu araya 8 minus x yazım ki, üstünə bu 2x-i gələndə 8 plus x-i versin. Yəni bu ortada bu hissə ilə bu hissənin eyni olduğunu görə biləsiniz. Sonra indi sizə bir dənə bənzərlik yazacağım. Hansı bənzərlikdir? Bir dənə də qum saatı kimi baxın buradan görmək lazımdır. Niyə görə? Mən onsuz da bayaq bunu gətirdiyim paralel bir düz xətt idi. Paralellik varsa bənzərlik var. Adlandıraq. N, K, F üçgəni bənzərdir B, K, Y-yə. Düzdürmü? İndi burada yazıram 2/5K'nın 3K'ya nisbəti oturacağa 8 minus x-in da 2x-ə nisbəti. Yəqin ki, hansı üçgənlərdən söhbət getdiyini tutdunuz. Bu bənzərliklər, nisbətdir. İndi buradan da K'ları ixtisar eləyək. Gedib hesablamamızı yazaq. Nə olsun? Çarpaz vuranda 24 çıxılsın 3x bərabərdir 5x-a. Yan yana gəlir 8x bərabər 24'dən x-i tapırıq 3. X-i 3 tapdıq. Bu da bizdən elə x istəyir. B variant. Sonra x dediyi yerdə, sorry. Bir dənə misalda bir dəyişiklik olsun. Mən bayaq 2x dedim axı. Buradakı x-la buradakı x-i qarışdırmayın. Bax bu k-y'ni istəyir. X-in də yerinə 3 qoyanda k-y'miz olur 6. Fikir verin, özə cavabı verib çaşdırmaq üçün. Çaşdırmaq üçün deməyək də biz çaşırıq. Çaşmayaq 6. Y variantı. Sonra 17'yə keçid alaq. 12'ni qarşıya bölüb 6. Sonra nə eləməyimizi gözləyir? Buradan biz avtomatik bənzərliyi görürük. 2'nin bir nisbətinə görə, yəni gəl bura 6'nın 12'yə, buna x, buna 2x yazaq. Yenə kəsirlə işləməyək deyə bunu edirəm. Onda başqa nə iş görə bilərik? 2'nin bir nisbət olduğunu gördük. Burada məsələn a olsa, bu da olur 2 qatı 2a. Sonra sən gedib bir dənə qəşəng Pifagor eləyə bilərsən.
Pifaqor eləyirik də eləməklə sonra x hə. Heç 2 aya ehtiyac yoxdur. Sorry, bir dəqiqə. Bizim burada Pifaqorumuz qəşəng gözün göstərir. Baxın, 2x uyğun olan Pifaqor. Buradan deyirik 9-un kvadratı üstə 12-nin kvadratı bərabərdir 3x-in mötərizə kvadratına. 3x bərabərdir. Oradan çıxır 15-in kvadratı. X da çıxır 5. Yenə bu x-i gedib qaça-qaça 5 götürməyək. Bizim buradan istədiyi x FC-dir. F-dən C-yə qədər də 2-ni 5-ə vuranda olur 10. Biraz diqqət edək dəyişiklik eləyəndə misallarda. 18-ə keçək. 4, 2, burada 90 dərəcə var. Birincisi, buranın hər tərəfinin eyni olduğunu göstərək. Qarşı tərəfimiz 6. Başqa bir şey veribmi bizə? Perpendikulyardır. AC-ni tapın. Yəni, bunun bir hissəsini tapsaq, bəs eləyir əslində. Buradan bənzəri kimi götürməyimizə ehtiyac varmı? Diagonallar arasında bucaqlar eynidir. Məsələn, alfa deyək. Bu hissəsi olur 2 alfa. Bu 90, bura qalır 90 minus alfa. Belə bir parça yaransın. Sonra ümumilikdə bu da bütövlükdə 90 idi. Bu da 90 minus alfa. Burada 90 minus alfa. İndi sən bu balaca sarı üçgəndən, məsələn, bu böyük üçgənin bənzər olduğunu görməlisən. Niyə? Hər ikisinin alfası 90 və 90 çıx alfası var. Onu da adlandıram qıraqda. D, Y, F bənzər imiş A, D, C-yə. İndi balacada buraları bilmirəm. Gəlməsən Y deyək hələ ki. Balacada 90 minus alfanın qabağında Y dayanır. Böyükdə amma 90 minus alfanın qabağında. Baxın, bu 90 minus alfanın qabağında nə dayanır? 6 dayanır. Bərabər. Sonra balacada 90'ın qabağında 4 dayanır. Böyükdə 90 qabağında nə dayanır? 2y dayanır. Qəşəng. Bunu həll edək buradan. Çarpaz vuranda 24 bərabərdir 2y kvadratına. Y kvadrat 12'yə. Y-imiz olur 2 kök 3. Bu bizdən nə istəyir axırda? AC-ni. AC dediği şey də elə 2y-dir. AC bərabərdir 2y yazsaq. O da olar 4 kök 3. D variantı maraqlı sual idi. İç-içə bənzərik çıxdı. 19'a keçid alın. 60. Burada 90. Burada məlum məsələ 30. 90, 60. 30, 60, 90'dan gedək. 90'ın qarşısı 12'dirsə, 30'un qarşısı bunun yarısıdır. Yəni 6. 60'ın qarşısı 6 kök 3. Bizə nə istəyir? Perimetrin çevrəsin. P bərabər 2 vurulsun. Eni 8. Üstə gəlsin. Uzunluğu da 6 kök 3. Bunu da vurub açar. Çox güman. 16 üstə gəlsin. 12 kök 3. Belə saxlayar. 16 üstə 12 kök 3. A variantında. Yer dəyişdi sadəcə. 20'ye keçək. 20'də nəyimiz var? 6'nı qarşıya köçürdək. Buradan alfa desək. 90'ı buradadır. Orada niyə alfa var? Çünki biz bir dənə də z qaydası göstərək paralellikdən. Yəni ondan iş bitmir. Bu paralelliyə görə buradakı alfa gəlir burada köçür. O zaman biz bir ikizkenar üçgen görməli oluruq. Buradan ikizkenarlıq var. İkizkenarlıq var deyə buranı 2 plus x'i qarşıya köçürdə bilirəm. Buradan. 2 plus x ise bu da 2 plus x-dir məlum məsələ. Qəşəng bir dənə Pifaqor çıxır. Baxın bu üçgənə. Onda deyərik ki, x-in kvadratı üstə 6'nın kvadratı bərabərdir 2 plus x-in kvadratına. X kvadrat plus 36 bərabərdir 4 plus 4x üstə gəlsin x-in kvadratına. X kvadrat geçsin. 4x bərabər 32'dən x olur 8. X-i 8 tapdıq. Bu da elə bizdən x istəyir. Yəni bu YC-dəki x ilə 8. G variantı. Sonra 21'də. Demək, qarşı tərəf n-deyə bura 1, 6 çatışmır. 11'i də bu hissəyə gətirsək, biz buradan bir yamuk olduğunu görürük. Düzdürmü? Bu yamuk üçün də qarşı tərəfdən hündürü yendirmək olar. Baxın. F-dən düppədüz aşağıya, məsələn, FN nöqtəsində bir hündürü yendirin. 3 qarşıya gəlir, 11'dən 3'ü gelir 8 olur. 6'ın da eyni qaydada qarşıya paralel köçürsək, siz buradan bir Pifaqor görməz. 6, 8, 10 üçgəni yaranır D variantında. 22'də nə görürük? Ortadan CHHB bölünüb. Gəlin biz buradan AH birləşdirək. Normalda bizim
DCH üçgəni ilə baxın. Buradakı ABH üçgəni birə-bir eyni olur. Niyə görə? Burada fikir verin. Bu iki xətt eynidir. Yəni yan katet eynidir. DC ilə AB kateti eynidir. Belə başa düşürük ki, onda DH hipotenuzu ilə də AB, AH daha doğrusu hipotenuzu eynidir. Fikir verin, bu sarı üçgənlər birə-bir eyni çıxır. O zaman bunun 5 hissəsini gətirib AH-ın üzərinə köçürsək, biz buradan qəşəng bir dənə Pifaqor görərik. 3, 5, onda YH çıxır 4. Bu da bizdən YH istəyirmiş. A variantı. Sonra 23-də bir bənzəriyə oxşur. Məsələn, bura y desək, qarşı tərəfimiz olsun 2y, x-i də buradan köçürdük. Bir dənə Pifaqor gedər getməyinə 90 dərəcə yazaq, alfa olsun, 90 minus alfa. Bura alfa, təzədən 90 minus alfa. Hə, iki dənə üçgənin bənzəriyi çıxır. Üçgənimizin biri budur, biri də budur. Yəni, adlandırsaq deyirik ki, ABY üçgəni ilə bənzərdir BFC üçgəni. Tamam mı? BFC bir-birinə bənzər çıxsın. İndi burada ABY-də 90-ın qarşısı 4-ün, digərində 90-ın qarşısı 2y nisbəti. Baxın, 90'ların qarşısı 2y nisbəti. Bərabərdir. Başqa nəyimiz var? Alfanın qabağı yoxdur. 90 çıx alfanın qabağındakı y-in, bunun 90 çıx alfasının qabağında 3-ə nisbəti. Buradan da ixtisar edib çarpaz vuraq. Y kvadrat bərabər 6-dan. Y-imiz olsun kök altında 6. Bu da bizdən amma x-i istəyir. X-i tapmaq üçün də gəlin bir dənə Pifaqor eləyək. Baxın, bu üçgəndə bir dənə Pifaqor eləyəcəm. Deyərik ki, x-in kvadratı üstə gəlsin y-in kvadratı bərabər 4-ün kvadratına. X kvadrat üstə gəlsin 6 bərabər 16-dan. X də bərabər olar kökün altında 10. B variantı. 24-də keçid alaq. Demək, tənbölənimiz var buradan. Belə bir şey danışaq ki, tənbölənin ucu nöqtələrlə gələn hündürlüklər eynidir. Yəni, bu açıortayın bu ucu nöqtəsindən 90 dərəcə gəlib də. Bir dənə gəlin bunu uzadaq. Buradan belə bir. Heç buna ehtiyac yoxdur. Z qaydası da biz eləyə bilərik. Baxın, çarpazlığı mən buradan köçürsəm. Burada alfa desək, həmin bu alfa gəlir bura köçür. Yəni, bir ikizkenar üçgen yaratmış oluruq biz əslində. Bu altında qarşıya köçürdək. Bura ümumiliyində. Əgər x-dırsa, bura qalır x minus 2. Bu qarşı hissələr eyni daxı. İndi alfalara görə də biz deyirik ki, burada bir ikizkenarlıq mümkündür. O zaman bunun x-ini də gətirib bura köçürdürsən və biz Pifaqora gedirik. Pifaqordan da gəlib kənarda yazaq ki, 6-ın kvadratı 36 üstə gəlsin. X minus 2-nin kvadratı bərabərdir x kvadratına. Nöqtəsər vurmanı açıb həll eləsək, x kvadrat çıx 4x üstə gəlsin 4 bərabər x kvadrat. Soldan sağdan x kvadratlar silinsin. Qalsın 4x bərabər 40 və x-imiz olar 10. Yəni C variantı. Sonra bir orta nöqtə verib, həm də tənbölən verib. İlk ağlımıza gələn, məsələn, buranın 45-45 bölündüyünü göstərək. Və K nöqtəsindən keçən qarşıya doğru bir paralel düz xətt çəkək. Məsələn, bu bura paralel olsun. Məsələn, MN nöqtəsində 90 dərəcə altında gətirək. Əgər bu üçgəndə bir orta xətt görürüksə, ki, məlum məsələ K nöqtəsində bölünüb və paraleldirsə, onda bunu da ortadan bölür. 12-nin yarısı orta xəttə görə 6 olur. Və qarşısı eyni olmalıdır. Əgər bura 16-dırsa, aşağıda 16 olması üçün KN-ə 10 qalır. Bir də ikinci məsələ gətirib bura 45 dərəcə yazsaq, 90-45-45 üçgəni, NC də olur 10, 10, burada olar 10 kök 2. Yəni son vəziyyət buradadır. 10 kök 2 D variantı. 26 da deyəsən bunun kimdir. Gəlin qarşıya doğru bir F nöqtəsindən keçən paralel hündürlük çəkək. Buradan bu nöqtədə ortadan bölünüb, bu da buna orta olsun. 8-in yarısı, məsələn, FM olur 4. Başqa nə göstərə bilərik sizə? Yenə 90 dərəcə olması üçün bura 45 dərəcə çatışmır. 45 də bura. Onda 45-45-90-dan bu kənarlar 10-10 olub ki, FC-yə 10 kök 2 yaza biliblər. Başqa bizə nə lazımdır? X. Bu 10 ilə 4-ün cəmi əgər 14-dürsə, burada 14 olmalıdır. O zaman X-a qalır 6. Yəni D variantı. Buna aid qaydanı demişdik. Bu nöqtə istəyir içəridə olsun, istəyir çöldə. Qarşı-qarşıya kvadratların cəmi bərabərdir.
Yəni 2-nin kvadratı üstə x kvadrat bərabərdir 4-ün kvadratı üstə 5-in kvadratına. X kvadrat da bərabərdir 25-dən 4-ü gedir 21, üstə də 16 gələk 37, x də olsun kökün altında 37. Bu da Y variantı. 28 də yenə eyni məntiqlə üzbəüz götürürük qarşı-qarşıya. 6-ın kvadratı 36 üstə gəl 114 bərabərdir 25 üstə gəlsin x kvadratına. X kvadrat da bərabərdir 36-dan 25 gedir 11. O da eləyir 125, x də olur 5 kök 5. Baxaq 5 kök 5 C variantı. 29-da yenə eyni məntiqdə baxın bu nöqtənin içəridə yoxsa çöldə olmanın heç bir önəmi yoxdur. Üzbəüz götürürük. Onda olur 25 üstə gəlsin x kvadrat bərabərdir 36 üstə gəlsin 49 x kvadrat da bərabərdir 11 də gəlsə olar 60. 60-ın da yerinə 4 vur 15 yazma olar uzaq başı 2 kök 15 verir. O da Y variantı. Bunun da qaydasını demişdik ki, diagonalın üzərinə həm yuxarıdan, həm aşağı təpədən hündürlük gəlirsə, həm bu hündürlüklər bərabərdir, həm də kənardan ayırdığı hissələr eynidir. Yəni orta yox, kənarlar eynidir. O zaman biz gətirib buradan bir 90 dərəcəsini yazsam, Pifagor görə bilərik. Pifagor nə idi? Üzr istəyirəm. Evklit görə bilərik. Evklit qaydası nə deyir? Hündürlüyün kvadratı bərabərdir bu bölgülərin bir-birinə hasil. Yəni 4 ilə 5-in cəmi 9 vur 4-dən 36-dan da kök çıxır 6. Evklitlə həll olur. Sonra 31-ə keçək. Bu da yenə eyni məntiqdir. Bu kənarlarımız eynidir. Burada 4 yazırıq. Bu 8 isə avtomatik. Bu da 8-dir. Bura 90 dərəcə desək, yenə bir evklit istifadə eləmək olar. Deyərik ki, 8-in kvadratı bərabərdir bu bölgülərin hasilinə. 4 plus x vurulsun 4-ə. 64 4-ə böləndə 16 bərabər 4 plus x-dan. X da çıxar 12. O da D variantı. 32-yə keçid alaq. 15-13 qarşısı buradan düppədüz bir hündürlük çəkə bilərik. Gəlin bu hündürlüyü çəkək. 2 dənə Pifagor eləyək. Birinci bu sağdakı Pifagora baxsaq 12-13 məlum məsələ bura olur 5. Digər Pifagora baxsaq 15-12 bu hiss olur 9. Yendirim Pifagordan gedir. Bizə alan lazımdır. 9-dan 5-in cəmi 14 isə S də bərabərdir. 12 vurulsun 14. Demək 120 oradan 28, 168. Sonra 33-də burada 90 dərəcə, 90, 15, 75 qaydası. Bunun bir xassəsi var idi ki, hündürlük, bax bu təpədən çəkilən hündürlük həmişə hipotenuzdan 4 dəfə balaca idi. Yəni C bərabər idi 4H-a. Belə bir qaydamız var. Onda 6 bərabər 4H desək, H-ımız olur 1.5. Gətir buraya yazaq, H bərabər 1.5. Alanı da tapmaq üçün S üçgənliyimdə S, B, C, D üçgəni bərabərdə 6 vur 1.5 bölü 2 AH bölü 2 qaydası ilə bura olur 4.5. Yəni bu alanda 4.5. Köşegen bunu ortadan bölür axı. Bu alanda 4.5. Ümumi dikdörtgen olanı 4.5'lerin cəmi, yəni 9 olur. 4.5 bölü 2-dən ümumisi olmalıdır. 9A variantı. 22.5, 67.5. Bunun da bir xassəsi var idi. 67.5. Demək, burada 2 kök 2 H idi. Yəni C bərabər idi 2 kök 2 H. Onda 20 bərabərdir 2 kök 2 H-dan. H bərabərdir 10 bölü kök 2, yəni 5 kök 2. Buradan bir hündürlük çıxsa, bunun üzərinə 5 kök 2 yazmaq olar. İndi eyni qayda ilə SBCD alanı bərabərdir 20 vur 5 kök 2 bölü 2. Yəni bunlar 50 kök 2. Əgər bu aşağısı ümumilikdə 50 kök 2-dirsə, yuxarı da 50 kök 2-dir. Yekun alanımız olar 100 kök 2. Bu da yekun ABC'dəni istəyir. A variantı. Sonra 35'ə keçid alaq. Ortada bir alan lazımdır 6-12'yə görə. Bənzəriyi birincisi ortaya çıxardaq. Bura 90 alfa yazsaq, bu hissəmiz olur 90 minus alfa. Eyni qaydada bura 90 minus alfa.
Bura 90 alfa. Buradan nə başa düşürük? Əgər bu 90 dərəcələrin qarşısı eyni hipotenuzdursa, biz danışmalıyıq ki, onda alfaların da qarşısı eyni 90 çıx alfalar. Bax, burada alfanın qarşısı 12-dirsə, sən də burada alfanın qarşısına 12 yazırsan. 90 minus alfanın qarşısı, başqa rənglə göstərim. 90 minus alfanın qarşısı 6-dırsa, burada da 90 minus alfanın qarşısı 6 olur. Buradan başa düşürük ki, yuxarısı da 6-dır. Bu da olsun 18. İndi ortadakı alanı tapmaq üçün nə etmək olar? Əslində Pifaqordan da eləmək olar. Amma Pifaqordansa mən yekun alandan deyərdim. Pifaqor eləsə elə bil daha qəşəngdir. 12 6-ya görə gəlin bunu gedib katetlərini tapaq. 144 üstə gəlsin 36 bizə verir nə? Kök altında 180 olacaq. Yəni burada kök altında 180-dir. Burada kök altında 180-dir. Onda S də bərabərdir. Katetləri bir-birinə vurub 2-yə bölmək. Kök 180 vur, kök 180 böl 2. Kökü kökə vuranda normal 180 böl 2. O da çıxır 90. Yəni ayrı-ayrı çıxmaqdansa ümumidən bu daha yaxşı. 36-ya keçid alaq. Burada indi 6-3-ə görə birinci oturacaq nisbətinə uyğun. Bura 2A, bura A yazmaq olar. Sonra gəlin buradan belə bir iç-içə üçgənlərin bənzərliyini göstərək. Yəni burada A, B, C üçgəni bənzərdir YK-C üçgəni. Və nə danışırıq? Burada qarşı-qarşıya. Bax, K və Y nöqtəsində eyni cür bölgü olacaq. Bura B-dirsə qarşısına da 2B yazaq. 2-nin bir nisbəti. Burada məsələn, nə deyim? Bir dənə S deyək. İndi bu sahələr necə bölünürdü? Deyirdik ki, ümumi yan tərəfin kiçik yan tərəfə nisbətinin kvadratı. 3A-nın A-ya nisbətinin kvadratı bərabərdir ümumi alan S plus 9-un kiçik alana nisbəti, yəni 3-ə nisbəti. Buradan da ixtisar geçsin 9-un 1-ə bərabərdir S plus 9 bölünsün 3. Çarpaz vuraq S plus 9 bərabər 27-dən S çıxır 18. Gətirə yazaq, S alanımız 18 imiş. Sonra elə bu sarı üçgənin ümumi alanını təzədən cəmləsək, gəlib yazırıq. S, A, B, C alanı bərabərdir 18 üstə 6 üstə 3, yəni 27. Düzdürmü? Ümumi aşağı 27-dirsə, demək ki, yuxarı da 27-dir də. Onda A, B, C-də 2 dənə 27 olur. Yəni 27 vur 2-dən, o da bizə verməlidir 54. Bu da A variantı. Sonrası yoxdur. Bu mövzu da burada bitdi. Sağ olun, özünüzə yaxşı baxın. Görüşərik.